Axşamınız xeyir olsun. Azad Azərbaycanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Bakı Kongres Mərkəzində Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Qoşulmama Hərəkatı meydana çıxan çağırışlarla mübarizədə birgə və qətiyyətli mövzusunda nazirlər görüşü keçirilir. Görüşdə iştirak edən Prezident İlham Əliyev bildirib ki, Azərbaycan Qoşulmama Hərəkatına sədrliyi dövründə Bandung prinsipləri əsasında ədalətli, beynəlxalq hüquqi və üzv ölkələrin qanuni maraqlarını qətiyyətlə qorudu. Xüsusilə də pandemiya ilə mübarizədə irəli sürülən təşəbbüslər nümunə hesab edilir. Beynəlxalq ictimaiyyət COVID-19 pandemiyası ilə necə mübarizə aparacağı barədə çaşqın vəziyyətdə olarkən, misli görünməmiş bu çağırışla mübarizədə qlobal səyləri birləşdirən qoşulmama hərəkatı oldu. Prezident İlham Əliyev vurğuladı ki, qoşulmama hərəkatının bəzi zəngin ölkələr tərəfindən yürüdülən peyvənd millətçiliyinə güclü etirazı və bunun ardınca bütün ölkələr üçün peyvəndlərə ədalətli və universal çıxışla bağlı BMT qətnamələrinin qəbul edilməsi qoşulmama hərəkatının koronavirusla mübarizə də liderliyinə dəlalət edir. Hərəkatın institusional inkişafı xüsusən də müvafiq olaraq 2021 və 2022-ci illərdə Qoşulmama Hərəkatı Parlament Şəbəkəsinin və Qoşulmama Hərəkatı Gənclər Təşkilatının yaradılması Azərbaycanın sədrliyinin növbəti nailiyyətidir deyən dövlət başçısı qeyd etdi ki, biz hazırda Qoşulmama Hərəkatının Qadınlar Platformasının yaradılması üzərində işləyirik. İnstitusional davamlılığa doğru atılan bu addımlarla biz növbəti sədrlərə mütləq uğurlu bir miras qoyacağıq. Ehtiyacı olan ölkələrə yardım göstərmək Azərbaycanın sədrliyinin digər prioriteti idi. Azərbaycan əksəriyyəti qoşulmama hərəkatına üzv olan 80-dən çox ölkəyə iki tərəfli qaydada ya da Ümumdünya Səhiyyə Təşkilatı vasitəsilə COVID-19 ilə bağlı maliyyə və humanitar dəstək göstərib. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon ABŞ dolları məbləğində könüllü töhfə verib. Biz həmçinin 5 ölkəni peyvəndlə təmin etmişik. Yuxarıda qeyd etdiyim Mart sammitində mən həmçinin Afrika və inkişaf etməkdə olan kiçik ada dövlətlərinə post-pandemiya dövründə bərpanı dəstəkləmək üçün iki qlobal çağırış elan etdim. Azərbaycan ilk donor kimi hər iki çağırış üçün 1 milyon ABŞ dolları ayırıb. Prezident İlham Əliyev bildirdi ki, multilateralizmin əsl müdafiəçisi və BMT-dən sonra ikinci böyük təsisat kimi qoşulmama hərəkatı yenidən formalaşan dünya nizamında öz yerini tapmalıdır. Hazırda beynəlxalq təşkilatlar, xüsusilə də BMT bəşəriyyətin gözləntilərinə cavab vermir. BMT-də ciddi islahatların aparılması qaçılmazdır. BMT Təhlükəsizlik Şurası keçmişin qalığıdır və hazırki reallıqları əks etdirmir. Biz Təhlükəsizlik Şurasında daha çox ölkənin təmsil olunması və coğrafi baxımından daha ədalətli olması üçün onun tərkibinin genişləndirilməsinin tərəfdarıyıq. Əvvəllər qeyd etdiyim kimi, BMT Təhlükəsizlik Şurasında qoşulmama hərəkatına bir daimi yer verilməlidir. Zənnimizcə, Qoşulmama Hərəkatına, İslam Əməkdaşlıq Təşkilatına və Afrika İttifaqına sədrlik edən ölkələr BMT Təhlükəsizlik Şurasında veto hüququ ilə rotasiya əsasında yer almalıdırlar. Azərbaycan neokolonializm meyllərinin artmasından olduqca narahatdır, deyən Prezident İlham Əliyev bunu hələ də davam etdirən ölkələrdən birinin Fransa olduğuna diqqət çəkdi. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənc qalıqlarıdır. Fransa, Qəmər adalarının Mayot adası üzərində suverenliyinə, həmçinin Yeni Kaledoniya xalqının, o cümlədən özünün digər dənizaşırı icma və ərazilərində yaşayan xalqların hüquqlarına hörmət etməlidir. Fransanın soyqırımla müşahidə edilən hakimiyyəti dövründə 1,5 milyona yaxın Əlcəzairli qətli yetirib. Hələ də Paris muzeyində Əlcəzairli azadlıq döyüşçülərinin kəllə sümükləri müharibə qənimətləri kimi saxlanılır. Bu utanc verici və iyrənç hərəkətdir. Biz Fransa prezidenti Emmanuel Macron'dan həmin qəhrəmanların qalıqlarını Əlcəzairə təhvil verməsini tələb edirik. Dövlət başçısı qeyd etdi ki, özünü yalandan insan haqlarının və beynəlxalq hüququnun müdafiəçisi kimi qələmə verən Fransa hələ də digər ölkələrin daxili işlərinə qarışır.
Fransa öz müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə və soyqırım aktlarına görə qoşulmama hərəkatına üzv olan Afrika, Cənubi Şərqi Asiya ölkələrindən və digər dövlətlərdən üzr istəməlidir. Bir neçə gün əvvəl Niderlandın kralı ölkəsinin müstəmləkə keçmişinə və qul ticarəti ilə məşğul olduğuna görə rəsmən üzr istəyib. Biz onun fransız əmkarını da həmin hərəkət etməyə çağırırıq. Heç vaxt olmamaqdansa gec olması yaxşıdır. Əcdadları müstəmləkə siyasətinə məruz qalmış, qul kimi istifadə olunmuş, öldürülmüş, işgəncələr verilmiş və alçaldılmış insanlardan milyonlarla insanın qarşısında üzr istənilməsi yalnız Fransanın tarixi günahının etirafı deyil, həm də Fransanın Əlcəzairli yeniyetmənin vəhşicəsinə öldürülməsindən sonra üzləşdiyi dərin siyasi, sosial və humanitar böhranın nəticələrini aradan qaldırmasına kömək edəcək. Bu yaxınlarda Əlcəzair əsilli 17 yaşlı yeniyetmənin Fransa polisi tərəfindən qətlə yetirilməsi bu ölkədə irkçiliyin və islamofobiyanın daha bir əlamətidir. Fransa hakimiyyəti başqalarına mühazirə oxumağa cəhd etməyə əvəzinə öz ölkəsində bu cür narahat verici meyllərlə mübarizə aparmalıdır deyən Prezident İlham Əliyev təəssüflə qeyd etdi ki, Fransa Azərbaycanın Qarabağ bölgəsində erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət, xarici hərbi mövcudluq və orientalizm müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqaz regionunda da eyni mənfur təcrübəni tətbiq etməyə çalışır. 2020-ci ildə Azərbaycan Ermənistanı döyüş meydanında məğlub edərək Ermənistanın 30 illik işğalına son qoydu. İşğalçı ölkə kimi Ermənistan kapitulyasiya aktını imzalamağa məcbur oldu. Azərbaycanın bu qələbəsi beynəlxalq hüququn və ədalətin zəfəridir. Ermənistan indi isə Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə sərhədində transsərhəd ekoloji fəlakət törətməkdə davam edir. Ermənistanın işğalının digər mənfi fəsadı olan minalar, yenidən qurma prosesini və keçmiş məcburi köçkünlərin azad edilən ərazilərə qayıdışını ləngidir. Bütün bu çətinliklərə baxmayaraq, Azərbaycan işğaldan azad edilən 10.000 kvadrat kilometrlik ərazidə özünün maliyyə imkanları hesabına sıfırdan irimiqyaslı yenidən qurma işlərini uğurla həyata keçirir. Münaqişə başa çatdıqda az sonra Azərbaycan Ermənistanla bir-birin suverenliyinin və ərazi bütövlüyünün qarşılıqlı tanınması əsasında sülh sazişi imzalamaq üçün 5 əsas prinsipi təqdim edib. Ermənistan, Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanımağa məcbur olmasına baxmayaraq, Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərini hələ də Ermənistan silah qüvvələrinin qalıqları mövcuddur. Əgər Ermənistan həqiqətən də regionda çoxdan gözlənilən sülhdə maraqlıdırsa, onda onun silahlı qüvvələri Azərbaycanın Qarabağ bölgəsindən tamamilə çıxarılmalıdır. Bölkədəki erməni hərbi və yarım hərbi elementləri tərk silah edilməlidir. Ermənistan həmçinin Zəngəzur dəhlizinin açılmasına mane olur ki, o dəhliz Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə birləşdirilməlidir. Bu isə onun 2020-ci il noyabrın 10-da imzaladığı kapitulyasiya aktı ilə üzərinə götürdüyü digər öhdəlikdir. Prezident İlham Əliyev sonda qoşulmama hərəkatının bütün üzv dövlətlərinə, həmrəyliklərinə və Azərbaycana sədrliyini uğurla həyata keçirmək üçün göstərdikləri dəstəyə görə təşəkkürünü bildirdi. Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun Bakı nazirlər görüşünə uğurlar arzuladı. Prezident İlham Əliyev Türkiyənin Xarici İşlər Naziri Hakan Fidanı qəbul edib. Türkiyənin Xarici İşlər Naziri Azərbaycanın qoşulmama hərəkatına uğurlu sədrliyi münasibətilə dövlət başçısını təbrik edib və bununla da ölkəmizin çox önəmli prosesə rəhbərlik etdiyini vurğulayıb. Dövlət başçısı Azərbaycanın sədrliyi dövründə qoşulmama hərəkatının təsisatlanması prosesində ölkəmizin gördüyü işlər, həmçinin sədrlik prosesi barədə məlumat verib. Söhbət zamanı regional məsələlərə dair fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyev Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması, Cənubi Qafqazda davamlı sülhün və təhlükəsizliyin təmin olunması istiqamətində gedən proseslər barədə danışıb. Görüşdə Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin strateji müttəfiqlik zəminində bir millət, iki dövlət prinsipi əsasında bütün sahələrdə uğurla inkişaf etdiyi vurğulanıb, ölkələrimizin daim bir-birinin yanında olduğu qeyd edilib.
Prezident İlham Əliyev İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanı qəbul edib, qoşulmama hərəkatına uğurlu sədirliyi münasibətilə Azərbaycanı təbrik edən İranın Xarici İşlər Naziri ölkəmizin sədirliyi dövründə hərəkatın davamlı və dinamik sürətdə inkişaf etdiyini vurğulayıb. Hüseyin Əmir Abdullahyan Prezident İlham Əliyevin qoşulmama hərəkatının nazirlər görüşünün açılış mərasimindəki çıxışında çox vacib məqamlara toxunduğunu deyərək bu tədbirin əhəmiyyətini qeyd edib, onun gündəliyindəki çox vacib məsələlərin müzakirə olunduğunu vurğulayıb. Azərbaycan səfirliyinə qarşı törədilən terror aktının İranın məhkəmə və hüquq mühafizə orqanları tərəfindən çox ciddi şəkildə araşdırıldığını bildirən nazir, Azərbaycanın Tehrandakı səfirliyinin fəaliyyətinin tezliklə bərpa olunacağına ümidvarlığını ifadə edib. Prezident İlham Əliyev öz növbəsində Azərbaycanın İrandakı səfirliyinə qarşı törədilən terror aktında müqəssir olan şəxslərin layiqli cəzanı alacaqlarına ümid olduğunu bildirib. Söhbət zamanı iqtisadi ticari əlaqələrin son dövrdə artan dinamikası məmnunluqla qeyd olunub. Şimal-Cənub nəqliyyat dəhlizinin həmçinin bu marşrutla bərabər Şərqi Zəngəzur iqtisadi rayonu ilə Naxçıvan Muxtar Respublikası arasında kommunikasiya bağlantılarının icrasının inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Hər iki ölkənin aidiyyatı nümayəndə heyətlərinin yaxın vaxtlarda görüşünün keçiriləcəyi müsbət hal kimi qeyd olunub. Prezident İlham Əliyev Özbəkistanın Xarici İşlər Naziri Bəxtiyor Saidovu qəbul edib. Bəxtiyor Saidov Azərbaycanın qoşulmama hərəkatına müvəffəqiyyətlə sədirliyi və nazirlər görüşünün uğurla keçirilməsi münasibətilə təbriklərini ifadə edib. Qonaq Azərbaycan Prezidentinin Özbəkistana dövlət səfəri çərçivəsində ölkə başçısının müəyyənləşdirdiyi tapşırıqlara uyğun olaraq fəaliyyətin davam etdirildiyi və qarşıya qoyulan bütün məqsədlərin diqqətdə saxlanıldığını vurğulayıb. Prezident İlham Əliyev işğaldan azad olmuş ərazilərdə Özbəkistan tərəfindən məktəb tikintisi layihəsinin xüsusi önəm daşıdığını bildirib. Prezident Şavkat Mirzoyevin tezliklə Azərbaycana səfərinin gözlənildiyini qeyd edib. Söhbət zamanı Azərbaycanın və Özbəkistanın qoşulmama hərəkatı, Türk Dövlətləri Təşkilatı və digər beynəlxalq təşkilatlar çərçivəsində səmərəli əməkdaşlıq etdikləri diqqətə çatdırılıb, iki tərəfli gündəlikdə duran məsələlərə dair fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyev İraqın baş nazirinin müavini, Xarici İşlər Naziri Fuad Hüseyni qəbul edib. Söhbət zamanı ölkələrimizin beynəlxalq təşkilatlarda, o cümlədən qoşulmama hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı OPEC Plus formatı çərçivəsində uğurla əməkdaşlıq etdiyi bildirilib. Fuad Hüseyn İraqın Azərbaycanın qoşulmama hərəkatına sədirliyini daim dəstəklədiyini bildirib, ölkəmizin hərəkata uğurlu sədirliyi münasibətilə təbriklərini çatdırıb, görüşdə münasibətlərimizin müxtəlif istiqamətlərdə inkişaf perspektivləri, o cümlədən enerji və turizm sahələrində əməkdaşlıq, iqtisadi, ticari əlaqələrin genişləndirilməsi məsələləri ilə bağlı fikir mübadiləsi aparılıb, xüsusilə turizm sahəsində əlaqələrin COVID-19-dan əvvəlki dövrdəki uğurlu dinamikaya uyğun olaraq genişləndirilməsi, İraqın və Azərbaycanın müxtəlif şəhərlər arasında birbaşa hava reislərinin açılması, sərmayələr, kənd təsərrüfatı sahələrində əməkdaşlıq məsələləri müzakirə olunub, həmçinin rəsmi və biznes nümayəndə heyətlərinin qarşılıqlı səfərlərinin önəmi qeyd edilib. Prezident İlham Əliyev Fələstin Dövlətinin Xarici İşlər Naziri Riyad Əl-Malikini qəbul edib. Qonaq Azərbaycanın qoşulmama hərəkatına uğurlu sədirliyi münasibətilə təbriklərini çatdırıb. Azərbaycanın Fələstinə göstərdiyi daimi humanitar yardımın və dəstəyin Fələstin xalqı tərəfindən yüksək qiymətləndirildiyi vurğulanıb. Prezident İlham Əliyev bu görüş əsnasında Fələstində Azərbaycan tərəfindən məktəbin tikilməsi layihəsi barədə müraciətin olduğunu qeyd edərək, buna müsbət münasibətin bildirildiyini və tezliklə bu layihənin icra olunacağını deyib. Dövlət başçısı Azərbaycanın Fələstində diplomatik nümayəndəliyinin açılmasını müsbət addım kimi dəyərləndirib. Söhbət zamanı beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyev Montenegro'nun baş naziri və xarici işlər naziri vəzifəsini icra edən Dritan Abazoviçi qəbul edib. Qonaq Azərbaycanın qoşulmama hərəkatına uğurlu sədirliyi münasibətilə təbriklərini çatdırıb. Görüşdə Montenegro'nun Azərbaycanla enerji, turizm, investisiyalar və digər sahələrdə əməkdaşlığın inkişafda marağında olduğunu qeyd olunub və həmçinin beynəlxalq təşkilatlar çərçivəsində ölkələrimizin bir-birinə dəstəyi vurğulanıb.
2019-cu ildən etibarən Azərbaycan qoşulmama hərəkatının üzv ölkələrinin yekdil qərarı ilə 3 il müddətinə təşkilata sədrliyə həyata keçirməyə başladı. Azərbaycanın sədrliyi dövründə gördüyü işlərə, irəli sürdüyü təşəbbüslərə və təsisatın fəaliyyətinin genişləndirilməsi beynəlxalq aləmdə nüfuzun artması istiqamətində addığı addımlara görə ölkəmizə etimadın göstəricisi kimi hərəkata sədrliyimiz daha bir ildə uzadıldı. Bu dəfə hərəkatın əlaqələndirmə bürosunun nazirlər görüşündə də mühüm məqamlar gündəmə gəldi. İslamofobiyanın bugün Avropada epidemiyaya çevrildiyi və digər vacib məqamlara toxunuldu. Qoşulmama hərəkatının əlaqələndirmə bürosunun qoşulmama hərəkatı meydana çıxan çağırışlarla mübarizədə bircə və qətiyyətli mövzusunda nazirlər görüşündə Azərbaycanın sədrliyi və verdiyi töhfələr xüsusilə qeyd edildi. BMT-nin baş katibi Antonio Guterres'in toplantı iştirakçılarına ünvanladığı məktubda da Azərbaycan qoşulmama hərəkatına sədrliyi dövründə dünyanın üzləşdiyi çağırışların müzakirəsinə və həllinə mühüm töhfələr verdiyi vurğulanır. It is a great honor for me to represent the United Nations. BMT baş katibini bu toplantıda təmsil etmək mənim üçün böyük fəxrdir. Mən ölkə rəhbərinə bu cür xoş münasibət və qonaqpərvərliyə görə təşəkkürümü bildirirəm. Bugün biz qlobal çağırışlarla üz-üzəyik. Belə bir dövrdə iqlim dəyişikliyi üzləşdiyimiz ən başlıca çağırışlardandır və bütün millətlərə təsir edir. Azərbaycan isə qoşulmama hərəkatına sədrliyi zamanında dünyanın üzləşdiyi çağırışlara onların həllinə mühüm töhfələr verib. Bugün İslamofobiya Avropada epidemiyaya çevrilib. Qurban bayramının ilk günündə Quran-ı Kərimin yandırılması və buna müdaxilə edilməməsi inanclı insanlara təhqirdir. Toplantıda çıxışı zamanı Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan, eyni zamanda Azərbaycanın hərəkata sədrliyinin çox çətin bir zamanda qəbul etdiyini də diqqətə çatdırdı. Qoşulmama hərəkatı rasizmə, dekolonializmə qarşı mübarizədə çox səmərəli olub. Bu, mübahisələrin sülh yolu ilə həllini daha yaxşı qlobal nizamı təşviq edir. Türkiyə də hərəkatın prinsiplərini dəstəkləyir. Qlobal qeyri-bərabərsizlikdən danışarkən Fələstində baş verənləri unutmamalıyıq. İsrail tərəfindən provokasiyalar qəbul olunmaz səviyyədədir. Bilirik ki, bu məsələdə qoşulmama hərəkatı çox həssaslıq göstərir. Fələstinin suveren, müstəqil ölkə kimi mövcudluğu yaxın şərqdə sülh üçün yeganə yoldur. Montenegro'nun baş naziri Dritan Abazovic isə qoşulmama hərəkatının böhramlarının həll yolunun tapılması, müzakirələr üçün açıq platforma olmasına diqqət çəkdi. Montenegro Azərbaycanın bu təşkilatın qlobal səsinin daha da gücləndirilməsi üçün təşəbbüslərini dəstəkləyir. Today we are here like a friends, like observer country. Biz bugün burada dost kimi, müşahidəçi kimi iştirak edirik. Biz sülh, əməkdaşlıq, dayanıqlı inkişaf üçün sizinlə əməkdaşlığa hazırıq. Şiddət həll yolu deyil. Biz böhranları siyasi yolla həll etməliyik. Diyaloqla biz hər yolu tapa bilərik. Şiddət, zorakılıq həll yolu deyil və qəbul edilməzdir. Biz dünyanın hər yerində sülhə, sabitliyə töhfə vermək, bu ambisiyalara nail olmaq istəyirik. Quranın yandırılması kimi kriminal hərəkətlər kəskin şəkildə pislənilməlidir deyən Qətərin Xarici İşlər üzrə Dövlət Naziri Sultan bin Sad Əl-Müreyxi vurğuladı ki, ölkəsi mübahisə və münaqişələrin sülh yolu ilə həllini dəstəkləyir və bu istiqamətdə vasitəçilik etməyə, yardım etməyə çalışır. İclas çərçivəsində həmçinin Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan beynəlxalq tədbir də baş tutub. Tədbirdə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov, Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan və digər ölkələrin nümayəndələri çıxış ediblər. Nazirlər görüşü çərçivəsində qoşulmama hərəkatının COVID-19-dan sonra dirçəlişi mövzusuna həsr olunmuş tədbir keçirilib. Sos Centerin İslam İnkişaf Bankı ilə birgə təşkil etdiyi görüşdə COVID-19-dan sonraki dövrdə təşkilatın rolunun gücləndirilməsi ilə bağlı təşriflərə baxılıb. Tədbir iştirakçıları həmçinin davamlı inkişaf məqsədlərinə nail olmaq yolunda təşkilata üzv dövlətlərin inkişaf ehtiyaclarını və səylərini dəstəkləmək üçün qoşulmama hərəkatının fəaliyyətinin aktivləşdirilməsi ilə bağlı məsələlər ətrafında müzakirələr aparıblar. Əhməd Məmmədov, Pərvin Muradzadə, Şəhriyar Əhmədli, ATV Xəbər. Qoşulmama hərəkatı hazırda beynəlxalq münasibətlər sistemində ciddi tənzimləyici mexanizmlərdən birinə çevrilib. Məqsədi, beynəlxalq hüquqa hörmət əsasında dünyada sülh, təhlükəsizlik və inkişafa yardım etmək olan təşkilata qoşulduğu gündən ölkəmiz öz uğurlu fəaliyyəti ilə daim diqqət çəkib. Azərbaycanın təşkilata sədrliyi dövründə isə Prezident İlham Əliyevin şəxsi təşəbbüsü və qlobal miqyaslı siyasi iradəsi sayəsində beynəlxalq sülh və təhlükəsizliyə ölkələr, xalqlar arasında əməkdaşlıq əlaqələrinin daha da möhkəmləndirilməsinə davamlı töhfələr verməsi də dünyada xüsusilə yüksək dəyərləndirilir. 2011-ci ildə Azərbaycan Respublikası qoşulmama hərəkatı təsisatında üzvlük qazandıqdan sonra
Ölkəmizdəki siyasi skeptiklər bu fəaliyyəti kifayət qədər ciddi şəkildə tənqid etdilər. Və bildirilirdi ki, Azərbaycan dünyada aparıcı hərbi siyasi alyans olan NATO-nun üzvü olmalıdır. Və yaxud kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olaraq öz gələcəyini müəyyənləşdirməlidir. Bir sözlə, hərbi siyasi təhlükəsizlik nöqteyi nəzərdən geosiyasi seçim olunmalıdır. Lakin Azərbaycan qoşulmama hərəkatının üzvü olmaqla hər hansısa hərbi bloklarda iştirakını məhdudlaşdırdı və bununla balanslaşdırılmış mövqe ortaya qoydu. Qoşulmama hərəkatının fəlsəfəsi ilə Azərbaycanın regional siyasəti üst-üstə düşdü. Azərbaycan müstəqil olduqdan sonra dünyada sülh və təhlükəsizlik, ölkələrin ərazi bütövlüyü prinsipinin təntənəsinə daim dəstək verməyə çalışıb və bu istiqamətdə ölkəmizin digər beynəlxalq təşkilatlarla yanaşı, Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasından sonra dünyada ikinci ən böyük siyasi təsisat olan Qoşulmama Hərəkatının Ali Tribunasından da əlverişli platforma kimi uğurla yararlana bilməsi artıq danılmaz faktdır. Təsadüfi deyildi ki, hələ Prezident İlham Əliyev Azərbaycanın hərəkata öz sədirliyi dövründə beynəlxalq hüquq və ədaləti müdafiə edəcəyini, fəaliyyətini tarixi banduq prinsipləri üzərində quracağını vəd etmişdi. Azərbaycan Prezidenti beynəlxalq aləmdə üzərinə götürdüyü bütün öhdəliklər kimi 120 ölkə qarşısına verdiyi bu sözə də əməl etdi. Sədirliyi dövründə ölkəmiz hərəkat üzvlərinin ədalətli mövqeyini, bəzi ölkələrin tapdanan haqlarını beynəlxalq müstəvidə müdafiə etmək üçün bütün səylərini səfərbər etdi. Onu da xüsusi vurğulayaq ki, Azərbaycanın hərəkata rəhbərliyinin ilk illəri COVID-19 pandemiyası ilə əlaqədar dünyanın qlobal böhranı dövrünə düşsə də, Azərbaycan sədr olaraq təşkilatın gündəmini də hazırki reallıqlara uyğun, çevik və effektiv şəkildə qura bildi. Prezident İlham Əliyev həmin günlərdə pandemiya ilə mübarizədə qlobal lider rolunu öz üzərinə götürdü və Azərbaycanın bu istiqamətdə bütün təşəbbüsləri dünya ölkələri tərəfindən tam dəstəkləndi. 2020-ci ilin mayında hərəkatın ilkin olaraq COVID-19 ilə mübarizəyə həsr edilən liderlər səviyyəsində onlayn sammiti keçirildi. Həmin sammitdə Prezident İlham Əliyev BMT Baş Assambleyasının pandemiya ilə mübarizəyə həsr edilən xüsusi sessiyasının keçirilməsini təklif etdi. Təklif 150-dən çox ölkə tərəfindən dəstəkləndi və 2020-ci ilin dekabrında uğurlu bir sessiya baş tutdu. 70-dən çox dövlət və hökumət başçısının çıxış etdiyi xüsusi sessiya pandemiya ilə mübarizə sahəsində ciddi beynəlxalq tədbir olaraq hərəkatın sədri kimi Azərbaycanın aktivinə yazıldı. Özlərini demokratiya və humanizm dəyərlərinin beşiyi kimi təqdim edən bəzi ölkələrin pandemiya dövründə peyvəndləri qeyri-bərabər şəkildə bölməyə cəhd etmələrinə rəsmi Bakı etiraz səsini ucaltdı. Azərbaycan lideri bu kimi anti-insani davranışları peyvənd millətçiliyi adlandırdı və buna qarşı mübarizə apardı. Biz bəzi varlı ölkələrin həyata keçirdiyi peyvənd millətçiliyi xüsusi pandemiya ilə mübarizədə ciddi maniyyə kimi qiymətləndirdi. Nəticədə qoşulmama hərəkatı bütün ölkələrin peyvəndlərdən ədalətli və vahid şəkildə istifadəsini təmin etmək üçün 2021-ci ildə BMT İnsan Haqları Şurası və BMT Baş Assambleyasında qəbul edilmiş qətnamənin təşəbbüskarı oldu. Azərbaycanın hərəkata sədirliyi dövründə daha bir neçə ciddi addımlar atıldı. Belə ki, 2020-ci ilin mayında qoşulmama hərəkatının COVID-19 ilə mübarizəyə həsr edilən onlayn sammitində Avropa İttifaqının Ali Nümayəndəsi və Avropa Komissiyasının vitse-prezidenti Josep Borrellin videoya müraciəti oldu. Bundan əlavə, məhz ölkəmizin sayəsində BMT təsisatları çərçivəsində qoşulmama hərəkatı ilə Avropa İttifaqının birgə çıxışları praktikası da yaradıldı. Həmin dövrdə pandemiya, ümumdünya böhranı ilə mübarizədə qoşulmama hərəkatının fəallığı və təşəbbüskarlığı açıq-aşkar gözə dəyirdi. Çünki onun Azərbaycan kimi sədri vardı. Bu da beynəlxalq ictimaiyyətin gözündən qaçmadı. Uğurlu rəhbərliyə görə Azərbaycanın təşkilata sədirliyi bir il daha uzadıldı. Hərəkata üzv ölkələr daim diplomatik müstəvilərdə Azərbaycanın haqq işini, ərazi bütövlüyünü dəstəklədi. Bununla bağlı ciddi bəyanatlar, sənədlər qəbul edildi ki, bu da 44 günlük müharibədən əvvəl ölkəmiz üçün əlavə uğuru diplomatik dividendlər, beynəlxalq ictimai rəyi ölkəmizin xeyrinə dəyişən yeni indikatorlar oldu. Qoşulmama hərəkatı xüsusilə də vətən müharibəsi dövründə Azərbaycana qarşı xain qəsb planını pozdu. 2020-ci ildə BMT Təhlükəsizlik Şurasında Azərbaycana qarşı irəli sürülmüş riyakar bəyanatın qarşısı məhz dostlarımız Qoşulmama Hərəkatının 7 üzv ölkəsi tərəfindən qətiyyətlə alındı. Azərbaycan Prezidenti öz çıxışlarında təkcə sədirliyi dönəmində deyil,
Qarşıdakı illərdə də təşkilatın missiya və vəzifələrini müəyyən edir. Qlobal təhlükəsizlik arxitekturasında təşkilatın oynamalı olduğu rolunu da göstərirdi. Yeni dünya nizamı yenidən formalaşmaqdadır. İndi dünya soyuq müharibənin sona çatmasından bu yana baş verən ən ciddi şərq-qərb qarşıdurmasının şahididir ki, onun fəsadları dünyanın qalan hissəsində hiss olunur. Qoşulmama hərəkatı BMT'dan sonra ikinci ən böyük beynəlxalq təsisat kimi beynəlxalq arenada daha nəzər çarpadı və səmərəli rol oynamalı, yeni dünya nizamının yenidən formalaşmasına fəal iştirak etməkdir. Göründüyü kimi, ölkəmiz sədirliyi dövründə maksimum yararlanarak hazırda dağılmakta olan dünya təhlükəsizlik sisteminə, beynəlxalq hüquq normalarına, onun mexanizmlərinin yenidən işləməsinə real töhfələr vermək üçün ciddi səylər ortaya qoydu. Azərbaycan liderinin özünün də dediyi kimi, dünyanın ikinci böyük təşkilatının institusional davamlılığına nail olmaq və Azərbaycandan sonra sədirliyi təhvil alacaq üzvlərə uğurlu miras qoymaq ölkəmizin əsas məqsədlərindən biri idi ki, Azərbaycan da sədirliyinin ən çətin dönəmlərə təsadüf etməsinə baxmayaraq qarşısına qoyduğu bu məqsədlərə tam nail ola bildi. Vüqar Bektaş, Aygün Rəsulova, ATV Xəbər. İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan jurnalistlərə müsahibəsində Azərbaycanla İranın yaxşı qonşu, eyni zamanda qardaş ölkə hesab olunduğunu bildirib. Prezident İlham Əliyevlə görüşünə toxunan Hüseyn Əmir Abdullahyan görüşdə regiondakı vəziyyətlə bağlı çox geniş müzakirələrin aparıldığını vurğulayıb. Bugün dövlət başçısı İlham Əliyev ilə uğurlu və uzun, təxminən 90 dəqiqəlik görüşün keçirildiyini deyən İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan, sözügedən danışıqların iki ölkə arasındakı anlaşılmazlıqları aradan qaldırmağa kömək etdiyini dedi. Azərbaycanın milli təhlükəsizliyini İranın və regionun təhlükəsizliyi hesab etdiyini deyən XİN rəhbəri Tehranda Azərbaycan səfirliyinə edilən terror hücumuna da toxundu. Dər xüsusi hadisəyi ki, dər səfarət Cumhuriyyə Azərbaycan dər Tehran ruh. Azərbaycan Respublikasının Tehrandakı səfirliyinə edilən hücum bizi də olduqca kədərləndirdi və biz də bundan hiddətləndik. Bu məsələ ilə bağlı cənab prezidentlə çox geniş müzakirələrimiz oldu. Məsələ ilə bağlı araşdırmalar yekunlaşıb. Biz belə bir qənaətə gəlmişik ki, Azərbaycan tərəfinin də razılığı ilə bu istintaqı tezliklə başa çatdıraq. Bu cinayəti törədən şəxsə ən ağır cəza veriləcək. Diplomatik korpusun təhlükəsizliyi ilə bağlı hər hansı şəxsin və ya qurumun da qüsurunun olduğu ispat olunarsa, onlar da öz cəzalarını alacaqlar. Biz cənab prezident İlham Əliyevlə tarixi kommunikasiyaların davamı olaraq dəmir yolu nəqliyyatının tezliklə açılması barədə razılığa gəlmişik. İranın Xarici İşlər Naziri belə dedi. Hüseyn Əmir Abdullahyan qeyd etdi ki, Araz koridorunun açılması ilə əlaqədar İran prezidentinin göstərişi var. Bu isə xüsusilə kommunikasiya sahəsində İran-Azərbaycan münasibətlərinin inkişafına ciddi təkan verəcək. Nazirin fikrincə, bu koridor Azərbaycanın əsas hissəsi ilə Naxçıvanın birləşdirilməsinə önəmli təkan olacaq. Modər xüsusi rəf ensedad. Regionda kommunikasiyaların açılması ilə bağlı cənab prezident İlham Əliyev ilə çox geniş müzakirələr apardıq. İran və Azərbaycan xalqları demək olar ki, regionda ən çox ortaq məxrəzlərə malik olan xalqlardır. Biz anlaşılmazlıqları aradan qaldıraraq ölkələrimiz və xalqlarımız arasındakı müştərək əlaqələri yenidən bərpa edə bilərik. Son olaraq İranın Xarici İşlər Naziri Cənubi Qafqazdakı bütün problemlərin sülh və danışıqlar yolu ilə həll oluna biləcəyinə inamını ifadə etdi. Pərvin Muradzadə, Şəhriyar Rəhmədli, ATV Xəbər. Prezident İlham Əliyevin Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Bakıda keçirilən nazirlər görüşündə Fransanın müstəmləkəçilik siyasətini tənqid etməsini toplantıda iştirak edən qonaqlar məmnunluqla qarşılayıb. Bu barədə təəssüratlarını ATV Xəbərlə bölüşən bir sıra nümayəndələr neokolonializm siyasətinin Fransanın çirkin üzü olduğunu bildirib. Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Bakıda keçirilən nazirlər görüşündə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin neokolonializm mövzusuna toxunması tədbirdə iştirak edən bir sıra qonaqlar tərəfindən böyük maraqla qarşılanıb. Dövlət başçısının Fransanın müstəmləkəçilik siyasəti yürütməsi barədə ətraflı nitqi neokolonial mövzusunu araşdıran və onunla bir sıra təşkilatlar çərçivəsində mübarizə aparan nümayəndələr üçün əlavə məlumat bazası oldu. Məsələn, Yeni Kaledoniya xalqı adından Azərbaycan prezidentinə bəyanatına görə təşəkkür edən
Yeni Kaledonya Sosialist ve Milli Kanak Azadlığı Cephesinin BMT'deki nümayəndəsi Maqaliyyə Tingal bildirib ki, dövlət başçısının çıxışı güclü ve çok doğru bəyanat idi. O, Fransanın Yeni Kaledonya'nın azadlığı ile bağlı referendumu pandemiya dövründə keçirmesinin riyakarlıq olduğunu bildirir. Neokolonializm müstəmləkəçiliyin yeni formasıdır. Fransa çok ikiyüzlüdür. Azərbaycan prezidentinə bizim vəziyyətimizlə bağlı bəyanata görə təşəkkür edirəm. Yeni Kaledonya'nın müstəqilliyi ilə bağlı 12 dekabr 2021-ci il tarixində keçirilmiş referendum pandemiya dövrünə təsadüf etdi. Ona görə də biz bunun təxirə salınmasını istədik. Lakin Fransa referendumu keçirdi. Nəticədə Yeni Kaledonya əhalisinin 57% referendumda iştirak edə bilmədi. Biz öz hüquqlarımız uğrunda mübarizə aparacağıq. Ona görə də bu məsələni Beynəlxalq Ədalət Məhkəməsində qaldıracağıq. Fransa maliyyə təzdiqləri göstərməklə neokolonial siyasət yürüdür. Afrika Mundus Təşkilatının rəhbəri Emmanuel Agro da hesab edir ki, Fransa tarix boyu qəddar neokolonial siyasət həyata keçirir. We believe that today time changes. İnanırıq ki, bugün dəyişikliklər vaxtıdır. Dərin bir uçuruma bənziyir. Azərbaycan prezidentinin çıxışını dinlədiyimə görə məmnunam. O, Fransadakı vəziyyəti əla şərh etdi. Ölkəmizdə vəziyyət ürəkəsan deyil. Cənab Macrona tövsiyələrim var. Bizim içəridə neokolonializmlə bağlı problemimiz var. Fransız Gviyanasının sosial azadlığı və dekolonizasiyası naminə hərəkatının üzvü Maurice Pindar isə qeyd edib ki, müstəmləkəçilik Fransanın qədim ənənəsidir. It is not a new policy, it is the ancient policy of France. Bu yeni siyasət deyil. Müstəmləkəçilik Fransanın köhnə siyasətidir. Onlar müstəmləkəçilikdən hələ də istifadə edirlər. Fransadan olan başqa xalqlar özlərini faydalı hiss etmirlər. Bu məsələnin BMT-nin nəzarətində olmasını istəyirik. Neokolonializmə qarşı mübarizə aparmaq yaxşı halda. Biz indi buradayıq və Azərbaycan prezidentinin Fransanın müstəmləkəçilik siyasəti ilə bağlı çıxışını dinləməkdən məmnunuq. Bu bizim üçün həm də bir anlayışdır. Qonaqlar müstəmləkəçiliyə qarşı öz hesabatlarında Bakı görüşü və Azərbaycan prezidentinin çıxışından qeydlər aparmaq niyyətindədirlər. Onlar hesab edirlər ki, prezidentin açıqlamaları müstəmləkəçiliklə mübarizədə onlara əlavə stimul verəcək. Bəxtiyar Fətullayev, Pərvin Muradzadə, Şəhriyar Rəhmətli, ATV xəbər. Fransa prezidenti Emmanuel Macron hər gün yeni gülünc hədələriylə gündəmə gəlir. Bu dəfə o fransızları sosial şəbəkələri bağlayacağı ilə hədəliyib. Maraqlıdır ki, özünü demokratiyanın beşiyi adlandıran Fransanın digər dövlət rəsmiləri də diktatura təfəkkürünün məhsulu olan belə qərarları dəstəkləyib. Lakin ədalət axtarışında olan fransızları Macronun hədələri heç də narahat etmir. Onlar Əlcəzair əsrli yeniyetmənin ölümünə görə ədalət tələb etməyə davam edirlər. Fransanın bürüyən etirazlardan narahat olan Prezident Emmanuel Macron aksiyaların qarşısını almaq üçün az qala hər gün bir ağlasılmaz təklif irəli sürür. Etirazlara görə aksiyacıların ailə üzvlərinin cəzalandırılmalı olduğunu bildirən Macron bu dəfə sosial şəbəkələri bağlayacağı ilə hədələyib. İxtişaşlardan zərər çəkmiş kommunaların merləri ilə görüşündə o bildirib ki, hakimiyyət böhran vəziyyətində sosial şəbəkələri tənzimləmək və ya bağlamaq imkanına malikdir. Sosial şəbəkələrdən qanunsuz toplantılar və ya sui-qəsd cəhdləri üçün istifadə olunan hallarda müzakirə ediləcək çox şey var deyə Fransa prezidenti bu məsələ ilə bağlı müzakirənin vacibliyini vurğulayıb. Bu arada məlum olub ki, 17 yaşlı Əlcəzair əsilli yeniyetmə Nahelin polis tərəfindən qətlə yetirilməsindən sonra baş tutan aksiyalarda 3625 nəfər saxlanılıb. Onlardan 1124-ü yeniyetmədir. İmumi saxlanılardan 380-i barəsində həbs qərarı çıxarılıb. Lakin bu, yekun rəqəm deyil. Fransada baş verənlər dünya dövlətlərinin də diqqət mərkəzindədir. Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodin Fransa prezidentini ölkədəki qeyri-sabitliyin səbəbkarı adlandırıb. O bildirib ki, Macronun hərəkətləri Fransanın məhvinə gətirib çıxarıb və bu səbəbdən ölkə vətəndaş müharibəsi aslanasındadır. Fransada belə qeyri-sabitliyin səbəbi nədir? Cavab hazır ki, prezident Macronun siyasətindədir. Dövlət başçısı siyasi monopoliyaya can ataraq son illərdə ənənəvi şəkildə dövlətin həyatında mühüm rol oynayan Həmkarlar ittifaqlarının rolunu azaldıb. Partiya sistemini ardıcıl olaraq zəiflədib. Bütün bunlar da problemlərin parlament divarları arasında deyil, küçədə müzakirə olunmasına gətirib çıxarıb, deyə Volodin qeyd edib. Spikerin fikrincə, Fransada vəziyyət zaman keçdikcə daha da pisləşəcək. Çünki ölkənin siyasi sistemi çağırışlara qarşı dayanıqsız olub.
Macron öz hərəkətləriyle bir zamanlar güclü ve sabit olan devletin özünü məhv etmə proseslerine başlamasına getirip çıxarıb. Macron'a olan inam azalır. Reytinglər en aşağı seviyeye düşüb, deyə Volodin qeyd edib. Bəxtiyar Fətullayev, ATV Xəbər. Avropa İttifaqı qurumun tərəfdaşlarının müdafiə qabiliyyətini artırmaq üçün nəzərdə tutulmuş xüsusi fonddan Ermənistana hərbi yardım göstərməyəcəyi bu barədə Ermənistan parlamentinin spikeri Alen Simonyan Varşavada Polşa prezidenti Andrzej Duda ilə görüşü zamanı bildirib. Qeyd edib ki, Avropa İttifaqı bu mexanizm vasitəsilə Ukrayna, Moldova və Gürcüstana yardım göstərir. Təəssüf ki, Ermənistanın tələbi Avropa İttifaqının Ermənistanla Azərbaycan arasında münasibətlərin yaxşılaşdırılmasında vasitəçilik səyləri və münaqişə həssaslığı problemi əsas gətirilərək rədd edilib deyə Ermənistan parlamentinin spikeri vurğulayıb. Rusiya sülh məramlarının müşayiəti altında ermənilərin qanunsuz daşımaları davam edir. Xankəndi xəlfəli yoluyla ermənilərin döyüş mövqelərinə təminat vasitələri daşımaları bölmələrimizin texniki müşahidə vasitələri ilə qeyd alınıb. Video görüntüdə Rusiya sülh məramlı kontingentinə məxsus döyüş maşınının müşayiəti altında ermənilərin döyüş mövqelərinə təminat vasitələrinin daşıması aydın müşahidə olunur. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Xaçmaz rayon şöbəsinin rəisi Rahim Ağayev həbs edilib. Baş prokurorluqdan verilən məlumata görə Rahim Ağayev çağırışçının sağlamlıq vəziyyəti ilə əlaqədar həqiqi hərbi xidmətə yararsız hesab edilməsinə köməklik göstərilməsi müqabilində vətəndaşdan tələb etdiyi 8000 manat pul vəsaitinin 5000 manatını rüşvət qismində alıb. Rahim Ağayevin xidmət otağında axtarış aparılmaqla iş üçün əhəmiyyət kəsb edən sübutlar da götürülüb. Faktla bağlı araşdırmalar davam edir. Qubada leysan yağışları nəticəsində yaranan sel suları rayonun ucqar kəndlərində fəsadlar törədib. Cimi kəndinə gələn sel bir ailənin həyatını təhlükə qarşısında qoyub. Ötən gün yağan leysan yağışı güclü sellə əvəz olunub. Cimi kəndində yaşayan Nərmanovlar ailəsinin iki üzvü, ana və oğlu son məqamda sel sularından xilas ola bilib. Sel suları kənd sakinlərinin təsərrüfatlarına da ziyan vurub. Həyətdə olan müxtəlif tikililərə qurum suları dolub. Sel, qaz və elektrik xətlərinə də ciddi zərər vurub. Gözlənilmədən yağan yağış sel, su götürdü aləmi ağzına. Nə düşdü əlinə, qalağına qatıb apardı. Heç nə qalmayıb. Heç nə baş paltar qalıb, nə ayaqqabı qalıb. Qaz işıq xətləri da gördüyünüz kimi bərbad gündədir. Sel vaxtı bizi aparmışdı, yəni ki, o oradan götürdü qapıdan. Apardı deyə o yana kimi o dibək. Yəni mən ilişdim burada qaz turbasına, anama o izi apardı. Ve sonra uşaqlar gəldi, bizi çıxartdı. Ömrümdə birinci dəfədir belə sel görürəm, evləri bütün bağı su aparmışdı. Gördüm dostumu, anasını su aparır, mən də yaxınlaşdım, özümə attım suyun içinə, çıxartdım onları. Mövcud vəziyyətlə bağlı Quba rayon Fövqəladə Hallar Komissiyası əraziyə baxış keçirib. Fəsadların aradan qaldırılması istiqamətində tədbirlər başlanılıb. 11 saylı xüsusi təyinatlı yol istismar idarəsinin texnikaları əraziyə cəlb olunub. Bundan əlavə, güclü sel nəticəsində Qubanın Ucqar Söhüb kəndində də çay məcrasından çıxıb çay kənarı ərazilərdə fəsadlar törədib. Cəfər Talıb, Saadət Ayazqızı, Sərxan Mirzəyev, Sənan Bəhrəmli, ATV Xəbər. Göyçayda 39 yaşlı Abbas Əliyev qonşusu 34 yaşlı Şahmar Kərimovu bıçaqla qətli edib əraziyə. Hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. İlkin araşdırma zamanı məlum olub ki, hadisə mübahisə zəminində baş verib. Abbas Əliyev tutularaq istintaqa təhvil verilib. Səhər 11-12 radələr oğlarda oturmuşduq iş yerinin qarşısında çay içirdik. Yaralı halda qaça-qaça gəldi. Burada ayaq ilişdi, yıxıldı və qətli yetirən gəldi yerdə. Yenə davamlı olaraq zərbələr indirdi. Başına, bədəninə, hər yerinə zərbələr indirir. Tərtərdə velosipedçinin vurulması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Tərtər Ağdam magistral yolunun Tərtərin Sarıcalı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Velosipedçi Namiq İlyasov hadisə yerində dünyasını dəyişib. Minik avtomobilində olan Məftun Abdullayev, Tünzali Abdullayeva, Nilay Abdullayeva və Elmira Şükürova isə müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar dərhal rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Vəziyyətləri stabildir. Qəzanın baş vermə səbəbləri araşdırılır.
Cəlləbadın Uzun Təpə kəndində maldarlıqla məşğul olan fermer Qabil Abdullayevin yığıb saxladığı 2000 ədəd yem presi olan 153 kvadrat metrlik sahədə yanğın baş verib. Hadisə yerinə cəlb olunan yanğın söndürənlər və qonşuların səyi nəticəsində malqara yanğından xilas olunub. Alovun yaşayış evinə və 170 kvadrat metrlik təsərrüfat sahəsində keçməsinin qarşısı alınıb. Hadisə nəticəsində təsərrüfat sahibinə 15 min manat məbləğində ziyan dəydiyi bildirilir. Hadisənin hansı səbəbdən baş verdiyi araşdırılır. Novxanı qəsəbəsində odlu silah sursat gəzdirən şəxs saxlanılıb. Əvvəllər dəfələrlə məhkum olunan Emin Əliyevin üzərinə baxış zamanı Makarov markalı tapanca 5 ədəd patron və sandıqçı aşkar olunaraq götürülüb. O, odlu silah sursatı bir neçə ay əvvəl bundan əvvəl tapdığını, lakin polisə təhvil verməyərək satmaq məqsədi ilə özündə saxladığını bildirib. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Silah üzerinde mehremli olarken saray polis bölmesine meksaçları bana yakınlaşarak beni saray polis bölmesine davet ettiler. Sabah şagird sayı 500-dən çox olan ümumi təhsil müəssisələrinə direktorların işə qəbul üzrə müsabiqənin test imtahanı mərhələsi keçiriləcək. Elm və Təhsil Nazirliyindən verilən məlumata görə qalib namizədlərin təyinatı yeni tədris ilinə kimi başa çatacaq. 5 il iş stajı və ali pedaqoji təhsil olan şəxslər məktəb direktoru ola bilər. Hazırda 400-dən çox məktəbdə direktor vəzifəsi boşdur. Yerlərin yaranması əsasən həmin məktəblərdə direktorların yaş həddinə çatması ilə bağlıdır. Daha bir səbəb isə Nazirlik tərəfindən mütəmadi şəkildə keçirilən monitorinqlər zamanı yol verdikləri nöqsanlara görə bəzi direktorların əmək müqavilələrinə xitam verilməsidir. Direktorların işə qəbulu ilə bağlı sabah keçiriləcək test imtahanına gəlincə, 500-dən yuxarı şagirdlik məktəblərdə şərtlərə cavab verəcək şəxslər 1899 namizəd arasından seçiləcək və təyinat yeni tədris ilinə qədər başa çatacaq. Şagird sayı 500-dən çox olan ümumi təhsil müəssisələr üzrə müsabiqə təşkil olunacaq. Müsabiqənin ilk test mərhələsi, test mərhələsindən keçid balını toplayan namizədlər yazı işi, esse mərhələsinə dəvət olunacaqlar. Bu mərhələdən də uğurla keçən namizədlər müsahibə mərhələlərində iştirak etmək hüququ əldə edəcəklər. Müsahibədən də uğurla keçən namizədlərin artıq məktəblər üzrə təyinatları həyata keçiriləcək. Bu prosesi düşünürük ki, yeni tədris ilinin əvvəlinə qədər tamamlayacağıq. Hazırda çalışan direktorlar müsabiqədə iştirak edə bilməz. İş yerini dəyişdirmək istəyən direktorlar isə yalnız yer dəyişmə mərhələsində iştirak edə bilərlər. Yay aylarında çalışmanın yaş həddinə çatacaq direktorlarla isə əmək müqaviləsinin müddətinin uzadılıb-uzadılmaması tənzimlənən zaman müəyyən meyarlar nəzərə alınacaq. Bununla yanaşı əlavə vakant yerlərinin də elana çıxarılması planlaşdırılır. Direktor və direktor müavinlərinin sertifikatlaşdırmada iştirakı hal-hazırda nəzərdə tutulmur. Mövcud qaydalara uyğun olaraq da bu nəzərdə tutulmur və növbəti illərdə yəqin ki, bizim üçün prioritet hal-hazırda ölkədə çalışan 140 minə yaxın müəllimin sertifikatlaşdırmadan keçməsidir, onların o prosesə cəlb olunmasıdır. Yalnız bu prosesdən sonra bu məsələyə qayıtmaq olar. Şagird sayı 500-dən az olan məktəblərə direktorların işə qəbulu üzrə isə ilkin test imtahanı keçirilib. Növbəti həftələrdə həmin namizədlərin müsahibə mərhələləri regionlarda təhsil idarələri tərəfindən həyata keçiriləcək. Şagird sayı 500-dən çox olan məktəblərdə isə müsahibə mərhələsi Elm və Təhsil Nazirliyi tərəfindən həyata keçiriləcək. Daha çox direktor təyinatı kiçik məktəblərə nəzərdə tutulur. Mövcud siyahıdan namizədlərə vakant yerlər təqdim olunur. İmtahanda iştirak edən namizədlər yalnız çalışdıqları region üzrə vakant yerlərə müraciət edə bilərlər. Turanə Tağızadə, ATV Xəbər. İşğaldan azad edilmiş ərazilərə sərnişin daşıma fəaliyyətinin genişləndirilməsi və müxtəlif istiqamətlərdən yeni avtobus marşrutlarının açılması nəzərdə tutulur. Artıq Talış və Ağalıya da avtobusla getmək mümkün olacaq. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirilib ki, yeni avtobus marşrutlarının açılması tələbatla yanaşı mövcud infrastruktur nəzərə alınmaqla həyata keçirilir. Qeyd edək ki, Tərtər rayonunun Talış kəndində və Zəngilan rayonunun Ağalı kəndində məskunlaşan əhalinin keyfiyyətli nəqliyyat xidməti ilə təmin etmək məqsədi ilə ayna tərəfindən iyunun 19-da Tərtər rayonu Talış kəndi rayon daxili, Horadiş şəhəri Ağalı kəndi rayonlar arası müntəzəm avtobus marşrutları müsabiqəyə təqdim olmuşdu. İddiaçıların təklifləri komissiya tərəfindən avqustun 4-də açıqlanacaq.
Dövlət Təhlükəsizlik Xidmətinin Heydər Əliyevanın Akademiyasında növbəti məzun buraxılışı keçirilib. Tədbirdə qurumun rəisi General Polkovnik Əli Nağıyev, xidmətin rəhbər əməkdaşları, təhlükəsizlik orqanlarının veteranları, akademiyanın professor, müəllim heyəti və məzunların valideynləri iştirak edib. Tədbirdə məzunlara diplomlar təqdim olunub. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev təhlükəsizlik orqanlarında çalışacaq gənc zabitləri təhsillərini müvəffəqiyyətlə başa vurmaları münasibətilə təbrik edib. Akademiyanın yaranmasının 25 illiyinin ümumili liderin 100 illik yübileyinin qeyd olunduğuyla təsadüf etdiyini diqqətə çatdıran xidmət rəisi ötən illər ərzində bu ali təhsil müəssisəsində xüsusi xidmət orqanları üçün yüksək ixtisaslı kadrların hazırlanması, maddi-texniki bazanın davamlı təkmilləşdirilməsi və təhsilin keyfiyyətinin yüksəldilməsi istiqamətində ardıcıl tədbirlər görülməsindən söhbət açıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təlim bazası qismində iştirak edən Milli Observatoriya ötən müddət ərzində Nazirlik Aparatı və Nazirliyə tabeli qurumların əməkdaşları üçün 61 mövzu üzrə təlimlər keçirib, təlim və təlimçi reyestri formalaşıb. Milli Observatoriyanın İdarə Heyətinin sədri Elnur Səfərli qurumun 4 illik fəaliyyətinə dair keçirdiyi mətbuat konfransında bu barədə məlumat verib, qeyd edib ki, 2023-2025-ci illər üzrə təlim strategiyası hazırlanaraq təqdim olunub, qurumun fəaliyyətinin sorğu monitoring, təhlil, tədqiqat qiymətləndirmə və təlim inkişaf istiqamətləri üzrə təşkil olunduğu qeyd olunub. Observatoriya tərəfindən ötən dövrdə 12 mövzuda 9,7 mindən çox respondent arasında sorğular təşkil edildiyi də diqqətə çatdırılıb. Ölkə daxilində ali məktəblərlə, dövlət qurumlarla və özəl müəssisələrlə əməkdaşlıq memorandumlarımız imzalanmışdır. Əsas məqsəd ali təhsil müəssisələrində tədqiqatçılarla birlikdə tədqiqatların aparılması və ali məktəb tələbələrinin təcrübə proqramına cəlb olunmasıydı. Milli Observatoriya Milli Sosial Müşahidə Mərkəzi olaraq qarşısına hədəf növbəti illərdə regionda vahid beyin mərkəzinə çevrilməkdir. Azad Azərbaycanın xəbərlər xidməti bugünlük efirdə öz işini yekunlaşdırdı. Sağ olun, sağlıqla qalın.